Azərbaycanın müstəqil mətbuat orqanlarından biri olan və daim öz dəstək xətti ilə seçilən Abşeron qəzetinin bir yaşı tamam olur. Bu münasibətlə rayon ictimaiyyəti, şairlər və yazıçıların iştirakı ilə tədbir keçirildi. Əvvəlcə qəzetin təsisçisi, Azərbaycan Yazıçılar Birliyinin Abşeron bölməsinin sədri Şəhla Ağbulud qəzet haqqında və bu il ərzində gördükləri işlər barəsində məlumat verdi. Təsisçi qeyd etdi ki, rayon rəhbərliyinin daim diqqəti nəticəsində dəfələrlə şair və yazıçılarla görüşlər keçirilib. Kütləvi informasiya vasitələrinə, eləcə də digər mətbu orqanlara Abşeronda hər zaman qayğı göstərilib. Diqqətə çatdırıldı ki, Abşeron qəzeti bir il ərzində formalaşıb. Kollektivə gələnlər öz peşəsinə hörmətlə yanaşan ləyaqətli insanlardır və ömrün hər bir anını vicdanla yaşamağı üstün tuturlar. Şəhla Ağbulud bildirdi ki, hansısa bir sadə, sıravi vətəndaşımızın qəzetimizə müraciətinə dərhal reaksiya verilib. Abşeron qəzeti vətənpərvərliyi, obyektivliyi, məhsuldarlığı, kreativliyi, qərəzsizliyi, demokratikliyi, yüksək nüfuzu, ictimai çəkisi və ictimai təsiri ilə seçilən bir media quruluşudur. Milli maraqlarımızın, milli dövlətçilik ənənələrimizin, azərbaycançılıq ideyasının qorunması Abşeron qəzeti üçün prioritet rolunu oynayır. Daha sonra rayon Ağsaqqallar Şurasının sədri Nadir Ağayev çıxış edərək qəzetin bir yaşı münasibəti ilə kollektivi təbrik etdi və uğurlar arzuladı. Nadir Ağayev bildirdi ki, Abşeron qəzeti indi gənc jurnalistlərin yetişməsi üçün əsil yaradıcılıq emalatxanasıdır. Burada çalışan gənclər rayonda aparılan abadlıq quruculuq işlərini yüksək səviyyədə işıqlandırmaqda maraqlı olmalıdırlar. Tədbirdə Abşeron rayon icra hakimiyyətinin əməkdaşı Tofiq Abdullayev və digər yazışı şair jurnalistlər qəzetə gələcək fəaliyyətlərində uğurlar arzuladılar. Vurğuladılar ki, insanın təfəkkürünə işıq salan sivil dünya görüşlü, sağlam əqidəli, dürüst məsləkli qəzetlərə, kitablara, bilgi qaynaqlarına çox ehtiyac var. Bu missiyanı bir ildir ləyaqətlə yerinə yetirən Abşeron qəzetinə sadəcə müstəqil Azərbaycan dövləti ilə birgə əbədi ömür arzulamaq qalır. Sonda tədbir bədii hissə ilə davam etdirildi. Gültəkin Əliyeva, Nizami Rəsulov, Kamil Quliyev, Dünya TV.